Və elhamdülillah aça bildim bir təhər. Sağ olsunlar. Altı əməkdaşlarımız yaxşı paketləyiblər. Yenə açmalıyıq. Bir daha deyirəm, Altay mumyosu. Hansı ki, oynaqlar üçün, orqanizm üçün çox faydalıdır. Sağ olsunlar, çox gözəl paketləyiblər. Deməli, Altaydan Moskvaya, Moskvadan da Azərbaycana gəlib məhsulumuz 100 qramlıq qablaşdırma, belə deyim. Baxın, Altay mumyosu. Sifarişlə, belə deyək, sırf mənim üçün yollayıblar, yəni bizim üçün satışa. Baxın, təbii formasını mumyonun. Deməli, səhər axşam və ya səhər noxud boyda və ya üzr istəyirəm, spiskanın başı boyda ağızda əridib üstündən su içə bilərsiniz, suya qata bilərsiniz, suda qata bilərsiniz və s. İstifadə qaydaları var. Altaydan gəlib məhdud sayda bir ədədi 40 manatdır. İçindəki mumyonun çəkisi deməli 100 qramdır. Sifarişlə 100 qram qablaşdırıblar. Belə. Bismillah, buyurub sifariş verə bilərsiniz. Altay mumyosu.